2022-ci ilin ən dəhşətli cinayətlərindən birini törətməkdə təqsirləndirilən Nofəl Səfərovun məhkəməsi yekunlaşıb. O, keçmiş həyat yoldaşının babasını, nənəsini və dayısını baltı ilə qətli yetirib, digər qohumunu isə yaralayıb. Məhkəmə istintaqı zamanı təqsirləndirilən şəxs hadisəni törətmədiyini, günahsız olduğunu bildirib. Mübahisəli məhkəmə prosesini təqdim edirik. 2022-ci ilin noyabrın 29-cu saat 20 radələrində Buzovna qəsəbəsində bir ailədən 3 nəfərin qətlə yetirilməsi ilə bağlı baş prokurorluq məlumat yayıb. 83 yaşlı İlbrus Muradov, 75 yaşlı Şahirə Muradova və 51 yaşlı Rahil Muradov çoxsaylı balta və bıçaq zərbələri ilə qətlə yetirilib. Muradovların nəvəsi 25 yaşlı İlbrus Ağalarov isə xəsarətlər alıb. Keçirilən əməliyyatla ailənin qohumu və keçmiş yeznəsi olan 46 yaşlı Nofəl Səfərov şübhəli şəxs qismində saxlanılıb. O qətlə yetirilən Elbrus Muradov və Şahirə Muradovanın nəvəsinin keçmiş həyat yoldaşı olub. Yaralı Elbrus Ağalarov isə onun keçmiş qaynı olub. Bundan başqa Şahirə Muradova həm də Nofəl Səfərovun xalasıdır. Bir müddət əvvəl Nofəl Səfərov xalası nəvəsindən boşanıb. İhtihama görə istintaqla müəyyən edilib ki, Nofəl Səfərov qəssəb kimi fəaliyyət göstərib. O, keçmiş qaynanasının valideynlərinin yaşadığı evə də qəssəb baltası və bıçaqla silahlanaraq gedib. O, keçmiş həyat yoldaşının babası və xalası əri olan Elbrus Muradova həyətdə, nənəsi Şahirə Muradova və dayısı Rahil Muradovu evdə əvvəlcə baltı ilə, daha sonra bıçaqla vuraraq ağır xəsarətlər yetirib. Elbrus Muradov hadisə yerində, arvadı və oğlu isə xəstəxanada vəfat edib. Evdən çıxan zaman Nofəl Səfərov keçmiş qaynı Elbrus Ağalarovla qarşılaşıb və 25 yaşlı oğlana başından boynundan xəsarətlər yetirsə də onu öldürməyərək qaçıb. Nofəl Səfərovun əməlini istintaq orqanı Cinayət Məcəlləsinin 6 maddəsi ilə qiymətləndirib. İbtidai istintaq yekunlaşandan sonra cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Məhkəmə hakim Leyla Əskərova Məmmədovanın sədirliyi ilə keçirilib. Zərər çəkən şahid ifadələri dinlənilib. Məhkəmədə təqsirləndirilən şəxs ağır cinayətin onun tərəfindən törədilmədiyini bildirib. Müstəntiq bu detalları hardan bilirdi ki, hələ bir sizə də deyib, siz də demişsiniz? Mənə göstərir, buradan gəlir, buradan gəlir. Bilmirsiniz. Ümumiyyətlə, hadisə nə vaxt olub, bilirsiniz? Bilmirsiniz. İndi yadınıza salsam, xatırlayarsınız həmin gün harada olursunuz? Həmin günü mağazında olursunuz. Gələndən sonra evdən çıxmışsınız? Yox, gəldim, bir kafeyə gidib bir də qaymışım, uşaqlar. O kafeyə girib çıxanda o arada harasa getmişsiniz? Bu kafeydə kimdən olmuş? Orada iki şahı var. Taksi şoförü gelmiş, dedi ki, bu müəllim böyle taksiye inmişti, o hadisi olan ünvana gitmişti. Ne diyebilirsiniz bunun bağlı? Düşünün, taksi şoförü diyor ki, bu müəllim aparmışam o hadisi olan ünvana, onun yakınlığına, orada düşüb çıxıb gelir. Bundan bağlı, mən sizden soruşam, deyirsiniz ki, mən gitmemişim. Mən deyim ki, taksi şoförü sizin iştirakınızda burada ifadə verdi, dedi ki, mən aparmışam bunu əmin evə. Taksi şoförü deyirsiniz. Siz bu hüquq mühafizə orqanında oturmuşsunuz, müstəntiq qabanı. Sizə deyirlər ki, sizin dediyiniz kimi fərz eləsək, qəbul eləsək ki, sizə sənədləri imza elətdirdilər. Nə deyirlər, bu nə işdir? Elə ora imza eləsək, bu nə? Maddələr oxudur, nə maddələr başa düşdü? Bunu açırdı, burada bizim şey. Maddə lazım deyildi. Mahiyyətin bilirdiniz nə? Mahiyyətin bilirdiniz, mahiyyətin bilirdiniz ki, 3 nəfərin ölümü ilə bağlı. Peki, 3 nəfərin ölümü belə az gəlir sizə, yoxsa belə yüngül hadisəmi gəlir, siz hər şeyə qol çəkirsiniz? Mən uşağıma parlasın, mən neyin əməliyyəm, amən qorun deyirsiniz. Daha sonra hakim iş materiallarında olan sənədləri elan edib və sübutlardan Nofəl Səfərovun hadisə vaxtı buzovnada olması müəyyənləşib. Siz artıq buzovna ərazisini görsəmişsiniz məzəkənlə. Şahid də deyib, mən onu məzəkənlə aparmışam. Hətta burada ifadə verdi ki, mən ondan soruşdum ki, siz qəssab Nofəlsiniz, siz deyirsiniz ki, yox, o deyilə. Amma doğrudan da antiyə məlumatları həqiqətən göstərir ki, sizin istifadənizdə olan telefon deməli, həmin saat radələrində həqiqətən də buzovna ərazisində görsənmişdir. Ondan sonra yenidən siz Hövsona qayıtmışsınız, əzdən Mərdəkinə qayıtmışsınız. Bax, bununla bağlı nə deyə bilərsiniz? Yəni, bu ziddiyyətləri nəyinə qızaq edirmişsiniz? İşdəki materiallar onu deyir. Həmin tarixdə telefonunuz kimdə olub sizdən başqa? Necə? Sizdən başqa kimdə olub telefon? Telefonun bir mağazada olub, bir eşqin olub. Ona görə də görmək istəyirsiniz, soruşur ki, necə izah edirsiniz ki, orada olmalısınız? Necə?
Telefonunuzun orada olması necə qədirsiniz? Yəni, telefon da göstərir ki, siz hansı qırıqdan ərəfədə buzovmanın ərazisində olmuşsunuz, mərdəkən olmuşsunuz. Uşaq zəngiyyəndən sonra mən getmişim orada. Bəli? Uşaq zəngiyyəndən sonra mən getmişim orada. Bir saniyə. Buzovmada görsənəndən sonra siz geri qayıtmışsınız, görsənə. Sonra tezdən yenə mərdəkən göstərir, bununla bağlı görürsünüz. Bundan sonra məhkəmədə Novfəl Səfərovun istintaq dövrü, ifadənin yerində yoxlanılması, istintaq hərəkəti zamanı aparılan çəkilişə baxış keçirilib. Siz otağa daxil olarsan, otağın vəziyyəti necə idi, əşyaların vəziyyəti? Hamısı normal idi. Girəndən sonra hansı hərəkət edirlərdiniz? Zəhmət olması sandıqları, sandıqlar həmin yerdə idi. Sandıqları götürüb yerə qoydunuz, yoxsa? Başını yerə qoydunuz. Hər birinin için açdınız. Daşdın, qalıqdın. Hacidə neçə gün sonra tutulmuş? Bir gün sınav olsun görürük, gecədən. Şimayəzi bu qədər gəldi ki, evə ki, bəs Qaladan Əhməd edib, evdən hazırlaşmış uşaqlara çıxandı, əlməlim gəldi. Burada siz göstərirsiniz sandıqları. O sandıq niyə açılıb orada? Niyə izə? O nə izə? Mənim niyə açılıb, mən göstərməliyim burada. Açandı, orada daha yox, ölümün dediyi başa düşdü. Dediniz ki, deyirsiniz ki, belədir, məhkəmə yoxdur. Acaba sandığın əlaqədən siz orada ifadə verirsiniz, sandığı açdığını... Sandığı açdığını, mən nə deməliyik ki, mən sandığı... Başka sözünə, necə evinizdə dediniz ki, baş qarışırdı, belə olur bir neçə gün. Orada deyə bilərdiniz ki, mən bilməm, sandığı niyə açıq idi, mən gələndə sandığı... Necə deyim, mənim uşağımın içində salıma şöbə, nə qədər deyim? Yox, sandığından görə salıma... Başa düşdürüm, uşağımın içində şöbədə əl asılıb da, mən nə qədər deyim? Aynı, çox sağ olun, yox. Sözürlər şöbə evindən sayılır. Təşəndər şəxs. Siz orada cavab verdiniz ki, mənə heç bir fiziki zor tətbiq olmuyor, mən şübhə kontrolünü ifadəmi təsdiq edirəm. Nə deyə bilərsiniz? Həmin o ifadənizlə bağlı, nə deyə bilərsiniz? Nə deyəm, mən orada qabaqdan demişəm, nə deyədim, bir dediyim eləməmişəm. Məhkəmə daha sonra şahid ifadələri ilə davam edib. Növbəti şahid Novfəl Səfərovun bacanağı olub. Valla, mən bildiyimə görə açıqlayım ki, bu son 10 ildən çox bir müddətə, bəlkə 15 il ərzində. Mənim bununla heç bir əlaqəm olmayıb, yəni görüşməmişik, evinə getməmişim, evinə gəlməyib. Bunların ailəsində olan o soyuqluğa görə, bilmirəm, ola bilsin ki, indi bu məndən əvvəl o ailə ilə qohum olub da. Öz xalasını öldürüb, əgər budursa, xalasını ərini öldürüb, xalası oğlunu öldürüb. İndi bu ədəbət bilmirəm, ola bilsin ki, bunların arasında, bunların ailəsində bir problem olmuşdu, bəlkə də ona görə olub, bilmirəm. Bir sual verəcəm, həqiqətən də olubmuş ki, bu hadisədən əvvəl, Qarət Havuz bir yerində oğurluq olsun və onlar bu barədə məlumat yəlsinlər və sonra həmin məlumat müstəricilər çıxı başlaması gedirdik. Yəni, ki, əlamət yoxdur, nə isə gizlətmək üçün onlar belə bir məlumat yəlsinlər. Elə bir hal olur, yoxdur, yoxdur. Demək ki, mən onu eşitmişəm, bilirsiniz, mən uzaq bir yerdə qarşıyırıb. Bir o qədər də... İşləməsiniz? Mən onu sonradan eşitmişəm ki, bunların evində əvvəzədən deyilənə görə oğurluq olub. Nə bilim, pul oğurlanıb, filan olub və s. Doğrudan olub mu oğurluq? Mən onu dəqiq deyə bilmərəm ki, o. O məlumatı kim yaymışdır? Bilmirəm, mən onu bilmərəm. Şahid ifadələri bitəndən sonra məhkəmə çıxışları başlayıb. Prokuror təqsirləndirilən şəxsi elan olunan ittihamla təqsirli bilinməsini istəyib. Əməli tövsiyi ilə bağlı bildirmək istəyirəm ki, hazırki 3 üzrə təqsirlənən şəxs tərəfindən 3 nəfər qətlə yetirilmişdir, qəsdən həyatdan məhrum edilmişdir. Onlardan biri ruhi xəstəlikdən əziyyət çəkmiş və digər ikisi də yaşlı şəxs olmuşdur. Bununla da İqtidai İstintaq Orqanı tərəfindən düzgün olaraq təqsirlənən şəxsin əməli 120.2.4 və 120.2.7, 120.2.9-cu maddələrində tövsiyə edilmişdir. Cinayət Məcəlləsinin 66.3-cü maddəsinə əsasən təyin edilmiş cəzaları ömürlük azadlıqdan məhrum etmə cəzası digər cəzaları əhatə etmək yolunda qəti olaraq Səfərovuna ömürlük azadlıqdan məhrum etmə cəzası təyin etsin, cəzasını həbsxanada çəksin, cəza çəkməsinin əvvəli tutulduğu vaxtdan hesablansın, iş üzrə maddi sübutlarla bağlı cinayət prosessual qanunvericiliyinin tələblərinə əsasən qərar qəbul edilsin. Dövlət ittihamçısından sonra zərər çəkənlərin xahişi dinlənilib. Xanım,
budursa cəzasını çəksin. İttiham tərəfindən sonra müdafiə tərəfinin çıxışları başlayıb. Təqsirləndirilən şəxs son sözündə günahsız olduğundan bəraət istəyib məhkəmədən. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Leyla Əskərova Məmmədovanın sədrliyi ilə keçirilən prosesdə Nofəl Səfərov elan olunan ittihamla təqsirli bilinib. Hökmə əsasən Nofəl Səfərov ömürlük azadlıqdan məhrum edilib. Hökümdən narazı qalan Nofəl Səfərov apellyasiya şikayəti verib. Bakı Apellyasiya Məhkəməsində hakim Emin Mehdiyevin sədrliyi ilə keçirilən prosesdə apellyasiya şikayəti təmin olunmayıb. Birinci instansiya məhkəməsinin hökmü qüvvədə saxlanılıb.